Bugün Prezident İlham Əliyev yeniden kurulan 220-110 10 kilovoltluq Höfsan yarımstansiyasının açılışında iştirak etdi. 45 il əvvəl tikilən Höfsan yarımstansiyası müasir səviyyədə yeniden qurulub. Buradakı vadanlıqlar yeniləriylə əvəz olunub. Yarımstansiya Şimal Elektrik Stansiyasında istehsal olunan elektrik enerjisinin ötürülmə keyfiyyətinin artırılmasında Abşeron, Böyük Şor, Suraxanı, Ramana, Əhmətli, Qala, Zıx yarımstansiyaları ilə əlaqələnməklə Bakı və Abşeron yarımadasının xüsusən də Suraxanı, Günəşli, Əhmətli ərazilərinin elektrik enerji təchizatında mühüm rol oynayır. Dövlətimizin başçısına yenidən qurulan 110-35-6 kilovoltluq Məşdağa yarımstansiyası barədə də məlumat verildi. Bu yarımstansiyada tam yenidən qurularaq etibarlılığı və dayanıqlılığı artırılıb. İstehlakçıların fasiləsiz və keyfiyyətli enerji ilə təchiz edilməsi təmin olunub. Yarımstansiya Sabunçu və Xəzər rayonlarının, xüsusən də Maştağa, Buzovna, Bilgə, Nadaran qəsəbələrini, ümumilikdə 150 min nəfərə yaxın sakini elektrik enerjisi ilə təchiz edəcək. Prezident İlham Əliyev məsafədən idarə olunan SCADA dispetcher idarə etmə sistemi vasitəsilə Maştağa yarımstansiyasında işə saldı.